Qafqaz Universitetində ekoloji təmiz hesab olunan elektriklə işləyən EQE Racer və EQE Transporter, qısaca EQE R və EQE T avtomobillərinin təqdimatı keçirildi. Biz də bu gün ekoloji təmiz olan elektriklə maşını işləyən EQE maşını ilə qısa bir məsafədə necə deyərlər yol qət elədik. İndi isə bir azdan sonra EQE maşınlarının təqdimat mərasimi keçiriləcək. Gələn qonaqlara, müəllimlərə və universitetimizin tələbələrinə gəlin izləyək. Universitetimizin hörmətli qonaqları. Mərasimin açılış sözü ilə Qafqaz Universitetinin rektoru professor doktor Ahmet Sanis bəy açdı. Qafqaz Universitetinin alamətdar günlərindən bir tanesini daha yaşıyoruz. Bu da kendi otomobilini kendin yap projesi. Bizim Samir Bey başkanlığında yaklaşık 30 kadar öğrencimiz, talebemiz bu projeye başladılar. Bundan yaklaşık olarak 6-7 ay önce ve bugün de bu mahsulü görüyoruz. Hep beraber de bunları kullanacağız inşallah. Hörmətli professor müəllim heyəti. Daha sonra Universitetin Mühəndislik Fakültəsinin dekanı professor doktor Xəlil İsmailov, layihənin rəhbəri Samir Nağiyev, Meksikanın Azərbaycandakı səfiri Rodrigo Lombardini, Fələstinin Azərbaycandakı səfiri Nasir Əbdülkərim öz fikirlərini mərasim iştirakçıları ilə bölüşdülər. Müxtəlif sahələrdə tətbiqi əhəmiyyəti olan araşdırma işlərinə xüsusi önəm verən Qafqaz Universiteti müəllim və tələbələrinin, eləcə də kampüsdə qurulmuş mexanika mühəndisliyi laboratoriyalarının potensialından istifadə edərək EQE layihəsinin həyata keçirilməsini dəstəkləyib. Belə ki, EQE layihəsi universitetin əməkdaşı Samir Nağiyevin rəhbərliyi və Qafqaz Universitetinin maliyyə dəstəyi ilə universitet tələbələri tərəfindən icra olunan layihədir. Layihə çərçivəsində mühəndisliyin mexanika, kompüter və kimya bölümlərindən 24 tələbə 13 müxtəlif komanda daxilində fəaliyyət göstərmişdir. Layihə əsasında elektrik və günəş enerjisi ilə işləyən və özünə məxsus şəkildə dizayn olunmuş 2 maşın hazırlanmışdır. Aylardır müəllimləri ilə birlikdə əzm və zəhmətlə çalışan tələbələr layihə haqqında təəssüratlarını qonaqlarla bölüşdülər və sertifikatlarla tərtib olundular. Bu texnologiyalar üzərində idi ki, maşınlardan da bunu görmək olur. Sonra bu araşdırmaların tətbiqi mərhələsinə keçdik. Tətbiq mərhələsində öyrəndiyimizi tətbiq etmək, problemlə qarşılaşmaq, bunu həll eləmək və bir nəticə almaq bir mühəndisin həyatında ən mühüm nöqtələr idi ki, biz bunu EQE-də öyrəndik. Layihənin adı EQE, Electromobile of Qafqaz University Engineers ingilis dilindən tərcümədə Qafqaz Universitetinin mühəndislərinin elektrik maşını mənasını verir. İtalyancadan tərcümədə isə EQE sözünün mənası ədalət deməkdir ki, bu da layihənin hədəfini simvolizə edir. Layihənin məqsədi müasir texnologiyanın üstünlüklərindən istifadə edərək təbiətdən daha az xammal almaq hesabına ekologiyaya səmərəli olan və insanın enerji istehlakını minimuma endirən nəqliyyat vasitələrini təqdim etməkdir. Bu təqdimatla insanların diqqətini daha az enerji istehlakına yönəldən gənc mühəndislər məhdud enerji resurslarının cəmiyyətdə ədalətli şəkildə bölünməsi prinsipi üzərində dayanmaqla alternativ enerjinin tətbiqini də ön plana çəkmişlər. Bizim universitetimizin pek çox layihəsi var. Bunlardan bir tanesi Q televiziyondu. Bunu başardınız. Təbrik ediyorum sizə öncəliklə. Bu da layihələrimizdən önəmlilərindən bir tanesiydi. Bu da kendi maşınını kendin yap projesiydi. Yaklaşık 7-8 ay önce başladığımız bir proje. Ve burada bizim hoşumuza gelen, burada sadece muallimler değil, muallimlerin yanında talebelerin de bu işi yürütmesi. Aynı sizler gibi, ben yine onu da belirtmek isterim. Talebelerimizin önünde büyük bir geleceği olduğu için şimdiden bir şeyleri başarmaları bizim için çok çok önemli. Şimdi bunu başaran insan yarın daha büyük projeleri başaracağından eminim. Yani bu bizim bütün ideallarımız bunlar. Tabii bu otomobillerin özel bir durumu var.
Bunun en büyük hususiyetlerinden bir tanesi, her parçası talebelerimiz tarafından bizzat yapılmış. Satın alınmamış bu. Kendileri yapmışlar, kendileri dizayn etmişler, kendileri planlamışlar. Kendileri belki gece gündüz çalışmışlar ve başarmışlar. Ben o nedenle bütün talebelerimize tebrik etmek istiyorum. Bu layihe aslında üniversite için çok büyük bir layihedir. Çünkü bu tür layiheler sadece böyle bir kolektifde yok. Daha büyük kolektiflerde, ondan sonra bu sahada ihtisaslaştırılmış kolektiflerde yerini yetirilir. Ancak buna bakmayarak büyük naliyatlar elde olunubdur. Yaxşı konstruksiya əsası olan iki elektromobil hazırlanıbdır. Burada əsas məsələ bu maşınların hazırlanması deyil. Burada əsas məsələ tələbələrin bu layihələrdə iştirak etməsidir. İdeyanın əsas səbəbi, başlama səbəbi günümüzdəki maşınların çox da effektiv olmamasıdır. Yəni bir çox maşınların yağlama sisteminə ehtiyacı var, benzinə ehtiyacı var, tez-tez xarab olurlar, yolda qoyma ehtimalları var. Ona görə əsasən yeni bir dizayn gətirməli olduq. Əsas səbəb, əsas ən böyük problem yaradan motorun özüdür, elektrik mühərrikləri, benzin mühərrikləridir. Benzin mühərrikləri yığışdırıb yerinə elektrik mühərrikləri qoyanda tamamilə yüksək bir effektiv əmələ gətirir. Ondan sonra xarab olma ehtimalının əsas səbəblərindən birisi digər maşınların 30 mindən zarafatdan ibarət olmasıdır ki, bizim maşınlar 3 min və 4 mindən ibarətdir. Belə onda xarab olma ehtimalı da az olur. Və hər bir motorun içinə ayrı-ayrı motor qoyduğumuz üçün bu başqa bir avantaj sağlayır. Yəni deyək ki, maşınınızda motor xarab olsa yolda qalırsınız. Bizim 4 dənə motorumuz olsa hər hansı birisindən xarab olduğu halda gedə bilər. Bu gördüyünüz ki, etdiyimiz avtobus günəş panelinə bərabər işləyir. Öz enerjisini günəşdən alır. Digər maşın isə sadəcə enerjini işləyir. 0-dan 104 saniyə teorik olaraq maksimum sürət 175 olmaq şərti ilə və günəş panelinə bərabər bu avtobus 220 km getməyə qadirdir. Leyla Bayramova, Sevinç İsmaillı, Nurlan Hüseynova, Fatih Şərbətov, Qafqaz TV.